Salam əziz tələbələr, xoş gördük. Usul dərsinə davam edirik. Keçən dərsdə biz qeyd etdik ki, istishab qaydasına giriş edəcəyik. Axırıncı, sonuncu olan əməli qaydalardan. Amma belə düşündüm ki, icmali elmə aid bəzi məsələlər var. Axırıncı dəfə onu keçmişdik. Əlavə bəzi məsələlərə qeyd edim. Bugün ondan sonra keçid edək istishab qaydasına və gələn dəfə də dəlillərin toqquşması haqqında, ziddiyyətləri haqqında danışacaq. O nədir, onu gələn dərsdə qeyd edəcəyik. Demək olar ki, o axırıncı bir mövzumuz olacaq. Mən mətindən oxuyub izah etmək istəyirəm. Çünki burada bu mətində, usul kitabında yaxşı mövzular var, yaxşı burada cümlələr var, onları qaçırmaq istəmirəm. Birinci təkrar olaraq giriş eləyək icmali elm barəsində, sonra əlavə sözlərini burada qeyd edəcəm. Deməli, icmali elm, bəzən iki stəkanın sudan ikisi də nəcis olur. Artıq ikisi nəcis olanda burada yəqin var, icmali elm yaranmır. Bəzən isə biri nəcis olur və sən də bilirsən ki, onların hər ikisi pak deyil. İkisindən biri bilirsən pakdır, amma hansının pak olmasını bilmirsən. Ona görə burada icmali elm yaranır. İnsan qəlbində iki stəkandan qeyri-müəyyən birinin nəcisliyinə icmali elm yaranır insanda. Yəqin edir. Əgər nəcis stəkanı müəyyən etsək və bilsək ki, bu stəkan nəcisdir, artıq dedik ki, burada icmali elm təfsili elmə çevrilir. Artıq sən yəqin bilirsən ki, məsələn, bu stəkan nəcis idi, bu stəkandakı su nəcis idi. Niyə? Çünki artıq bunun nəcis olduğu bəlli olduqda daha iki stəkandan qeyri-müəyyən birinin nəcisliyini bilmirsən. Yəni, hansının nəcis olduğunu bilirsən və qəlbində bunun nəcisliyinə təfsili yəqinin var. İcmali yəqin aradan gedir və ikinci stəkanın nəcisliyində şək gedirsən. İndi iki formada ola bilər. Deməli ki, stəkandan birinin nəcis olduğunu bilirəm icmali elm olaraq, hansının nəcis olduğunu bilmirəm. Sonra elə oldu ki, mənim bu elmim təfsili elmə çevrildi. Yəni, icmali elm aradan getdi. Bu stəkanın nəcis olduğu yəqinə çatdım. Təfsili elm olaraq, təbii ki, icmali elm zaten orada yəqin deyilir. Bu stəkan isə ya yəqin var ki, bu nəcis deyil, çünki ikisindən birini nəcis bilirdim. Və yaxud da indi bu stəkana ümumiyyətlə şəkkin yarandı. Görəsən, bəlkə bu da nəcis idi, bəlkə hər ikisi nəcis idi. Şək yarandı. Bu artıq yeni bir məsələni ortaya çıxardır. Qəlbində bunun nəcisini təfsili yəqinin var və ikinci stəkanın nəcisliyində şək gedirsən. Həmin səbəbdən bu mənanı ifadə etmək üçün ya da bağlayıcısından istifadə edib ya bu nəcisdir, ya da o deyə bilmərik. Əksinə belə deməliyik, bu nəcisdir. Digərin isə nəcis olması bilinmir. Dediyimiz kimi, əgər fərz etsək ki, sənin yenidən bir şəkkin yaranır. İkisindən birinin nəcis olduğunu icmali elm olaraq bilirsən. İndi ya yəqinə çatdın ki, A olan stəkan nəcisdir, amma B olan stəkana sən bir dənə də şəkkin yarandı orada. Orada artıq ikinciyə nəyə şəkkin yarandı? İkinciyə bu şəkkin yarandı ki, bəlkə bu da nəcis idi, hər ikisi nəcis idi. O, bizə ki, 100% bilirdim, bəlkə bu da nəcis idi. Artıq bunu ikinci tərəfinə də biz bəraət qaydasını tətbiq edəcəyik. Çünki burada bəraət qaydası meydana gəlir. Təbii ki, ikisindən birinin hansı nəcis olduğunu bilmədiyin halda icmali elm olur və orada ehtiyat qaydasını tətbiq edirik. İndi qubhül-iqab bilə bəyançılar, haqqı təacilərin fərqli baxışlar var idi. Necə tətbiq edirik, onları qeyd etdik. Amma biz indi haqqı təacil nəzəriyyəsindən danışaq. İkisindən birinin danışmaq olar. İkisindən birinin nəcis olduğunu bildiksə, bu birisi tərəfi isə təzədən yeni şübhə yaranırsa, artıq o ibtidai olan şübhə iki bəraət qaydasında tətbiq edirik. Orada artıq sən orada bəraət qaydasında zaman tətbiq olunur. İbtidai bir şeyin nəcis olub olmamasına, bir şeyin haram olub olmamasına şək edəndə bəraət qaydası tətbiq olunur və bu ikinci tərəfində bəraət qaydası tətbiq olunacaq. Usul elmdə buna icmali elmin bir tərəfi barəsində təfsili elmə və ikinci tərəf barəsində ibtidai şəkkə çevrilərək aradan qalxması deyilir. Yenə deyirik, ola bilər ki, ikinci tərəfə sənin şəkkin olmasın, elə yəqin bilirsən ki, ikisindən biri nəcis idi, ikincisində heç şəkkin olmasın. Amma bəzən də şək ola bilir və burada biz yenə də bəraət qaydasını tətbiq edib ondan istifadə, məsələn, o sudan içə bilərik. Çünki icmali elm aradan getdikdən sonra bu müəyyən olmuş stəkanın nəcisliyi təfsili şəkildə yəqin olur, bir tərəfə yəqin artır. İkinci stəkanın, deməli,
Başlığı barəsində isə ibtidai şək mövcuddur və ibtidai şəkdə də biz deyirik ki, nəyə tətbiq edirik? Bəraət qaydasını. Təfsili elm bizə hüccətdir. İbtidai şəkimiz olan stəkan barəsində isə bütün ibtidai şəklər barəsində icra olunan ikinci dərəcəli əməli qayda, yəni bəraət qaydası da burada icra olunacaq. Deməli, bizə təfsili elm hüccətdir. Niyə? Orada 100% qət var. Orada insan yəqin eləyir. Mən bunun bu tərəfində yəqin etdim. Bildim ki, bu stəkan nəcisdir. Amma bu birisi tərəfində mən artıq nə edirəm? Bu icmali elm təfsili elmə çevrildi. Mənim üçün hüccət oldu. Amma bu tərəfdə mən icmali təfsili elmdən ikinci tərəf olan şəkkim, ibtidai şəkkim yaranır. Orada da sən adətən bəraət qaydasında ibtidai şəkdə hansı işi görürdün? İkinci dərəcəli qaydanı tətbiq edirdin. İkinci dərəcəli qayda hansıdır? Bəraət qaydası. Və sən burada ikinci tərəfə bəraət qaydasını tətbiq edəcəksən. Bu, qısa olaraq və əlavə dedik ki, bəzən ikinci tərəfdə də şək yarana bilir, yenidən bəraət qaydasını tətbiq edirik. Növbəti məsələmiz isə, deməli, tərəddüd məsələsidir, tərəddüd edilən məqamlar. Nə deməkdir o? Bəzi məsələlər var ki, orada icmali elminin olub-olmaması barəsində şübhə yaranır və çünki orada icmali elm varsa, ehtiyat qaydasını tətbiq etməliyik. İndi biz bilmirik ki, orada o ümumiyyətlə bu məqam icmali elmin məqamıdır ki, biz burada ehtiyat qaydasını tətbiq edək. Yoxsa ibtidai olan şək kimidir və bəraət qaydasını tətbiq edək. Hansıdır bu? Məsələn, tutaq ki, misalı deyim, mətində sonra oxuyacağım. Misal üçün, biz bilirik ki, 100% yəqinən bilirik ki, namazda 9 dənə şey vacibdir, 9 dənə hissə vacibdir. Ancaq 10-cu hissənin vacib olub-olmamasını biz şək edirik. Misal üçün, fərz edək, namazda neçə hissə var? Deyək ki, 9 dənə hissəsinin vacib olduğunu bilirik. Amma 10-cu bir dənə bir hissə var. Misal üçün, tutaq ki, deyək ki, təşəhüd. Əlbəttə, bu misaldır. Təşəhüdün biz bilmirik ki, təşəhüd vacibdir, yoxsa yox. Deməli, 9 dənəsinə yəqinimiz var, amma birinə bizim şübhəmiz var. İndi burada icmali elmin qaydası tətbiq olunacaq, yoxsa yox. Yəni, burada belə qeyd eləyək. Əgər icmali elmin qaydası tətbiq olunsa, onda 10-cu hissəni də biz yerinə yetirməyik. Çünki 9 dənə hissəni yəqin bilirik, 10-cu hissəni də şübhə eləyirik. O, icmali elmə çevrilikdə əslində nə olur? Əslində, icmali elmdə ya gəlir də, ya bu, ya bu. Məsələn, mən deyirəm, bu iki dənə stəkandır, ikisindən biri nəcisdir. Mən nə deyirəm? Deyirəm, ya bu stəkan nəcisdir, ya da bu stəkan nəcisdir. Burada da eyni o cür icmali elmin qaydası tətbiq olunacaq. Məsələn, deyəcək ki, ya 9 hissə vacibdir, ya 10 hissə vacibdir. Necə ki, ya bu stəkan nəcisdir, ya bu bir stəkan nəcisdir deyəndə biz nə edirik? Hər ikisindən çəkinirik. İndi, və yaxud da başqa cür misal deyək, ya cümə namazı vacibdir, cümə günü, ya zöhr namazı vacibdir. Burada nə edirik? Ehtiyatan ikisini də yerini yetirdik icmali elmə görə. İndi burada da həmin məsələdir, eyni ilə bunun kimi olacaq. Deyəcək ki, ya 9 hissə vacibdir, ya 10 hissə vacibdir və burada icmali elm tətbiq edirik. Nə edirik? 10 hissəni yerinə yetiririk ki, biz günaha düşməyik, birdən günaha müxalifətçilik etmiş olaraq. Yoxsa bu əslən tamamilə başqa bir şeydir. Sən burada təfsili elmin var, icmali elmin yoxdur. İcmali olaraq mən bilirəm ya 9 vacibdir, ya 10 elə deyil. Sən təfsili olaraq bilirsən ki, 9 hissə vacibdir. Amma 10-cu hissəyə yeni bir şeydir o. 9 hissəni təfsili olaraq bilirsən, 10-cu hissənə də səni şübhə etməyən bu ibtidai şübhə yaranır. İbtidai şübhəni meydana gətirir və ibtidai şübhədə də biz bəraətə tətbiq edirik. Ona görə də burada 9 hissə, 9 hissə deyirəm, 9 hissə daha doğrusu, əgər elə dedimsə, səhv dedim, 9 hissə mən yəqin təfsilatı ilə bilirəm ki, vacibdir, icmali deyil, təfsilatı ilə bilirəm, vacibdir. 10-cu hissəyə gəldikdə artıq bu ibtidai bir şəkdir. İbtidai şəkdir biz bəraətə tətbiq edirik. Ona görə burada bəraətə tətbiq edib 10-cu hissəni yerinə yetirməyə bilərik. Bu cürdür, yoxsa bu cürdür. Yoxsa birinci dediyimiz kimidir. Ya 9 hissə, ya 10 hissə icmalı olur və ikisini də tətbiq etməlisin. Yəni 10-cu hissəni yerinə yetirməlisin ki, icmalı elm kimi 9 da sayılsın, 10 da sayılsın. Hansı formadadır?
Mətni oxuyaq, qeyd eləyəcək. Bildik ki, ibtidai şək məqamında ikinci dərəcəli əmələ, əməli qayda olan bəraət qaydası və şək icmali elmlə bilgə olduqda əsas qayda olan ehtiyat qaydası icra olunur. Bəzən də şəkkin hansı qismlərin olmasını təyin etmək olmur. Bilmirik, ibtidai şəkdir, 10-cu hissə, yoxsa təfsili elmlə bilgə olan şək, başqa sözlə icmali elmin nəticəsində yaranan şək. Məsələn, deməli, burada başqa məsələ də var, onu da oxumaq istəmirəm. Misal üçün, vaciblik, namaz kimi mürəkkəb əməlin hissələrinə şamil olur və bilirik ki, namaz 9 müəyyən hissədən ibarətdir. Yalnız 10-cu hissənin namazın tərkib hissəsi olub-olmamasını biz şək edirik və buna aydınlıq gətirən heç bir dəlil də yoxdur. Çünki dəlil olmalıdır, dəlil görək ki, əlimizdə möhkəm bir dəlil var, 10-cu hissə var. Dəlil olmadığı halda nə etməliyik? Fəqih bu halda əməli vəsfənə və rəftar tərzini müəyyən etməyə çalışır. Fəqih sual verir özünə. Sual verir ki, görəsən mükəlləfə ehtiyat etmək və namazı 9 hissə ilə qılmaq vacibdir, yoxsa 10-cunu da ona əlavə etmək. Xülasə, mən daha oxumuram, elə həmin ki, o dediyimiz məsələ gəlib çatdıq. Usul alimlərinin bu məqamda, bu kimi yerlərdə müxtəlif cavablar var. Bəziləri deyirlər ki, burada tam bir söz yoxdur, bəziləri deyirlər ki, bunlar bu cür təfsir edirlər bu məqamı ki, bu elə icmal elm kimidir. Yəni, ya 9 hissə vacibdir, ya 10. Necə ki, ya bu stəkan nəcisdir, ya bu. İkisini də çəkinmirdin. Ya cümə namazı vacibdir, ya zöhür. İkisini də qılmırdın. Ehtiyat eləyib icmal elmdir. Bu da icmal elmdir. Ya 9 hissə vacibdir, ya 10 hissə vacibdir. İkisini də yerinə yetirməlisən. Bəziləri də xeyr. Dediyimiz kimi, onlar qeyd edirlər ki, yox, 9 hissə təfsilatdır. Təfsili bir sənin elmin var. İcmal elm deyil ki, təfsil elm var ona, 10-cusu artıq ibtidai bir şək meydana gətirir, orada bəraət qaydasını tətbiq edirik. Alimlər arasında burada fikir ayrılığı var. Yanaşmalardan biri ilkin qaydanı tətbiq edərək ehtiyatın vacibliyini deyir. Çünki 10-cu hissədə şək, İcmali elmlə bilgə olan şəkdir. Yəni, bilirik ki, şəriət sahibi, şari bir mürəkkəb əməli vacib edib. Yalnız onun 9 və ya 10 hissədən ibarət olduğunda şək edirik. Əslində, burada bir əməl var. Bunlar belə qeyd edirlər. Bir mürəkkəb əməl var. Amma mürəkkəb nəyə tərkiblənib? Bir neçə şeylərdən mürəkkəblənib, tərkiblənib. Amma bilmirik ki, o bir mürəkkəb əməl, namazı bütöv təşkil edən mürəkkəb əməl 10-dur yoxsa 9-dur. Bu da nə olur? Ya 10-dur, ya da 9-dur. Ya da o mürəkkəb əməli təşkil edən mürəkkəb bir əməli ya 10 hissədən ibarətdir, ya 10 hissə onu təşkil edir, ya da 9-dur. İcmali elmdir. Bu da icmali elm olduğuna görə sən onu da yerinə yetirəcəksən, ehtiyat edəcəksən. Deməli, şari bir mürəkkəb əməli vacib edib, yalnız onun 9 və ya 10 hissədən ibarət olduğuna şək edirik. Müəyyən 9 hissəyə 10-cunu əlavə etməklə biz bu ehtiyat qaydasını tətbiq edəcəyik. Amma ikinci yanaşma nədir? İkinci yanaşmaya əsasən qeyd edirlər ki, xeyr, bu ibtidai şək olduğu üçün 10-cu hissə barəsində ikinci dərəcəli bəraət qaydası icra olmalıdır. Niyə? Çünki birinci yanaşmanı qəbul edənlərin dediyi bu icmali elm təfsili elmə çevrilir. Aradan qalxır, sən artıq burada yəqin bilirsən ki, 9 hissədən ibarətdir namaz. Yəqin bilirsən, 10-cu hissə indi bu da olmalıdır, o artıq yeni bir şəkdir. Yəni, 9 hissənin hər bir halda, istər 10-cu hissə olsun, istər olmasın, hər bir halda 9 hissə vacibdir. 10-cu hissə isə yeni bir şək meydana gətirir. Vacib olmasına yəqin edirik ki, bu təfsili elmdə icmali elmin aradan qalxmasına gətirib çıxarır. Artıq icmali bir elm yoxdur burada. Sən burada 9 hissəni tətbiq edəcəksən, 10-cu hissə isə bəraəti tətbiq edəcəksən. Çünki burada buna görə də ya da bağlayıcısını burada işlədib, deyə bilmərik ki, ya 9 vacibdir, ya 10. Xeyr, sən bilirsən ki, 9 hər halda vacibdir, amma 9-un içində 10 da var, yoxsa yox, o ibtidai şək yaranır orada. Əksinə, biz istənilən halda 9-unun vacibliyini bilir və 10-cunun vacib olmasına şək edirik deməliyik, bu cür deməliyik. Beləliklə, 10-cu hissənin vacibliyində şək icmali elmin aradan qalxmasından sonra meydana gəlir. İbtidai şəkkə çevrilir və bəraət qaydası icra olunur. Deməli, çox yaxşı bir cümlədir bu. Əslində, burada mən bir də bu cümləni oxuyum. 10-cu hissənin vacibində şək icmali elm aradan qalxdıqdan sonra meydana gəlir. Nə
Nəinki o birinci nəzərin dediyi kimidir. Bu 10-cu şək o zaman meydana gəlir. O icmali elm təfsil elmə, yəni sən yəqin bilirsən 9 hissə hər halda vacibdir, artıq təfsil elmdən sonra şək meydana gəlsə. Eyni ilə bunun kimi 2 dənə stəkandan biri nəcisdir. Sən yəqin etsən ki, bu birisi stəkandakı su nəcisdir, amma bu birisində yəqin etməsən və birinin ikisindən biri nəcisdir. Deməli bu təfsil elmə çevrilir, bu birisində bəraət qaydası tətbiq edirsən. Bu birisi stəkan sənin üçün pak sayılacaq. Bu da eyni ilə bu cür olacaq. İndi bu iki nəzərdən hansı düzdür, hansı düz deyil? Əlbəttə, hansı düzdür, hansı düz deyil? Bunu demək biraz çətin məsələdir. Nəyə görə? Hər bir alimin özünə görə dəlilləri var. Dəlillərini ortaya qoyacaq və hərəsinin öz qəbul etdiyi var. Amma biz burada Məhəmməd Baqir Sədrin, Şəhid Sədrin sözünü deyəcəyik ki, kitab, dərsimiz də onun kitabının üzərində qurmuşuq, onun mətninin üzərində qurmuşuq və usul alimlər arasında Məhəmməd Baqir Sədr də bildiyiniz kimi böyük bir alim hesab olunur üsul elmində və onun alimlərə, özündən əvvəlki olan alimlərə, usul alimlərinə rəddiyələri də var ki, oxuduq bəzi yerlərdən. Yəni, bu şəxs də bizim bildiyimiz kimi yəni, böyük bir şəxsdir. Elmi sahəsində elmi bilgisi özünü doğruldan bir şəxsdir. Ona görə də onun da sözünü deyib təsdiqləmək bizim üçün əlverişli ola bilər, əlverişlidir. Və ona görə Məhəmməd Baqir Sədr qeyd edir ki, düzgün nəzər vacibin tərkib hissəsi olmasında şək etdiyimiz naməlum hissələr barəsində bəraət qaydasını tətbiq edəcəyik. Yəni, ikinci, xeyr, bu təfsil elmə çevrilir, 10-cu hissədə ibtidai şəkki meydana gətirir, orada bəraət qaydasını tətbiq edirik. Bu da icmali elm barəsində əlavə bəzi məlumatlar idi. İndi isə gəldik biz əsas bəhsimizə, istishab qaydasına. Bildik ki, birinci biz muhriz dəlil, aydınlaşdırıcı dəlillərə müraciət edirik. 100%-lıq dəlillər, o dəlillər olmadıqda zahiri dəlillərə müraciət edirik. Təbii ki, zahiri dəlillərdən də birinci olan zahiri dəlillər, o da hansı? Əmarə. Məsələn, xəbər vahid. Əmarə də nə idi? Orada kaşifiyyət xüsusiyyəti var. Orada hansı bir həqiqəti gerçəyə kəşf edə bilir. Məsələn, xəbər vahid zəndir. 70%-i 70% zənni, 70% həqiqəti kəşf edə bilir. Həqiqətə yol açır. İpucudur deyə ondan birinci istifadə etməliyik. O olmadıqda ikinci olan zahiri hökmə keçid edirik. O da hansı? Əməli qayda. O əməli qayda ki, orada ümumiyyətlə həqiqəti kəşf etməyə aid bir şey yoxdur. Sadəcə olaraq elə şübhəli qalırsan, amma əməl məqamında sənin üçün bir rəftar təyin olunur. Və o rəftardan birincisi dedik ki, birinci dərəcəli olaraq dedik ki, nəzərlər var burada, qupul, iqab, bila, bəyan deyəcəklər, bəraət qaydası deyir ağlımız, əqli bəraət, amma haqqutda acilər deyəcək ki, xeyr, əqli ehtiyat. Lakin ikinci dərəcəli, artıq ikinci dərəcəli dəlil, dini mətnlərdən əməli qaydaya aid olan dəlil gəldikdə hər ikisi razılaşırlar, ortaq nöqtəyə gəlirlər, bəraət qaydasını tətbiq edirlər. Və dedik ki, bəzən də bəraət qaydasının əvəzinə ehtiyat qaydası tətbiq olunur, məsələn, icmali elmdə. Əlbəttə, indi burada fərq oldu, qupli qabbi labəyansılar dedik ki, icmali elmin bir tərəfini tərk eləyə bilərsən, amma haqqı tacilə dedi ki, xeyr, şübhə etdiyin zaman, məsələn, cümə namazı, yoxsa zöhr namazı, qupul, iqab, bila, bəyancılığa deyirlər ki, birini tərk etsin, kifayət edirsiniz. Burada olmalıdır ki, yəqin, mən yəqinən bilim ki, 100% müxalifət eləmişəm, bu olmamalı, yəqinən bilmirsən və yaxud da yəqin olaraq müvafiq əməl eləmişəm, əmələ uyğun addım atmışam. Buna ehtiyac yoxdur, amma haqqı tacilə dedi ki, xeyr, yəqin bilməlisən ki, müxalifət etməmişsən. Ona görə cüməni də qılacaqsan, zöhrü də qılacaqsan. Yəqin bilməlisən ki, müvafiq, Allahın təyin etdiyi hökmə müvafiq addım atmışsan. Ona görə də zöhrü də qılacaqsan, cüməni də. İndi bəzən də istishab qaydasından biz istifadə edə bilərik. Əlbəttə, növbəti dərsdə qeyd edəcəyik. İstishab qaydası öndədir, yoxsa bəraət qaydası? O növbəti dərsin mövzusudur. Birdən istishab qaydası ilə bəraət qaydası toqquşsa, nə edəcəyik? O başqa. Deməli,
Bu deyilənlərdən bildik ki, bəraət qaydası icmali elmlə qarışmış şübhə məqamında deyil, ibtidai şübhə məqamında icra olunur. Şəriətdə bəraət qaydasına oxşar başqa bir qayda da var ki, biz zaten qeyd etdik ki, bəzən də bəraət qaydasını istisab qaydasına ispat etmək olur ki, bunu da ispat etdik. Başqa bir qayda da var ki, usul alimləri ona istishab qaydası deyirlər. İstishab qaydasının indi izahı, istishab qaydası nədir? İstishab qaydası budur ki, yəqin hökm olmayanda, mühriz dəlil olmayanda və yaxud da xəbər vahid kimi əmarələr olmayanda, əməli qayda, məsələn, bəraat kimi dəlil olmayanda və yaxud da olsa da, burada biz nə edə bilərik? Başqa bir qayda da var, onu da əməl edə bilərik. O da nədir? İstisab. İstisabın mənası nədir? Yəni, keçmişdə yəqin etdiyin bir şeyin, İstər o şəri hökmün, şəri hökm olsun və yaxud da mövzu olsun, yəqin etdiyin bir şeyin hal-hazırda eyni şəkildə qalmasında şək etdikdə şarinin, yəni şəriət sahibinin əmrinə əsasən o şeyə əməldə riayət və yəqin halətinə əsasən rəftar etməkdir. Məsələn, bu hökmdə də aid ola bilir, mövzuya da aid ola bilir. Məsələn, mövzuya gələk. Mən bilirəm ki, bu sudur. Bu sudur, bilirəm və bilirəm ki, nəcis suyu içmək olmaz, hökmü bilirəm. Amma mövzusunda şək edirəm ki, bu su nəcisdir yoxsa yox. Çünki mövzu gerçəkləşməlidir ki, hökm də gerçəkləşsin, mən onu nəcis sayım. Amma mövzunu mən şübhə edirəm. Bu su əvvəldə nə idi? Pak qoyub getmişdim bunu bura, bəli, pak qoyub getmişdinsə, əvvəl yəqin nə idisə ona qaytaracaqsan. Və yaxud da hökmdə. Mən bilirdim ki, əvvəl İslamda hökm, məsələn, tutaq ki, misal olaraq deyirəm, siqaret çəkmək hökmdə, bilirik ki, hökm olaraq, siqaret çəkmək olmaz, haramdır məsələn. İndi mən şübhə elədim, siqaret çəkmək haramdır yoxsa hökmə burada artıq şübhə edirəm. Əvvəlki hökm nə idi? Əvvəlki hökm bu idi ki, siqaret haram. Deməli, əvvəlki hökmə qayıdacaqsan. Başqa bir misal, su öz-özlüyündə pakilər sonradan nəcis bir şeylə qarışdıqda pakilərin qalmasını şək edirik, çünki nəcisin suyu nəcis edib etməməsini bilmirik. Əslində, elə bunu da dedik. Əlbəttə, burada bir qısa olaraq bir məsələ işarə edeyim, çox dərinliyə getməyəcəm. Bəziləri İstisabı əmarə kimi hesab edirlər. Onlar deyirlər ki, istisab əslində əməli qayda deyil. Bəli, zahiri hökmlərdən də, amma əməli qaydadan deyil. Eyni ilə xəbər vahid kimidir. Xəbər vahid sırasına daxil olur. Çünki biz deyirik ki, muhriz dəlil sonra gəlir zahiri hökm. Muhriz dəlil olmayanda, aydınlaşdırıcı, yəqni dəlil olmayanda zahiri hökmə keçid edirdik. Zahiri hökm nə idi? Dedik ki, zahiri hökm ya əmarədir, ya da əməli qayda. Əmarədir bayaq dedik. Onda istər-istəməz 100%-lik olmasa da, amma zən qədərində hökmü kəşf etmə xüsusiyyəti var onda. Məsələn, xəbər vahidi bir nəfərin gəlib xəbər verməsi, bir nəfər Peyğəmbərdən nəql eləyir Peyğəmbərin sözü. Yəqin deyil, 100%-lik, amma ən azı biz bilirik ki, zən miqdarında bunun sözü doğru ola bilər. Əgər doğru insandırsa, ədalətli insandırsa, doğru ola bilər. Və bu 70% bunda kaşifiyyət, hökmü, həqiqəti, gerçəyi kəşf etmə xüsusiyyəti var. Onun ki, Allah gəlir, onun hüccət qərar verir. Əlbəttə, 100%-lik kaşifiyyətdən sonra, kəşf edən hökmlərdən sonra. İstisab da eyni o cürdür. Çünki, bax, sən suyu pak qoyub getdin bir gündən sonra, sonra şək elədin. Əslində, burada nədir? Sən deyirsən ki, mən əvvələ qaytarıram, yəqinə qaytarıram. Əslində, sən burada 70% zən qədərində bilirsən ki, bu elə pakdır. Bu elə, çünki mən pak qoyub getmişəmsə, buna cuman, çox cuman ki, buna heç kim əldə eləməyib, çox cuman ki, ona heç kim nəcis tökməyib, onun içinə nəcis olmuş bir şey tökməyib. Necə qoymuşam, o cürdə qalıb. Çox cuman belə, mən 70% burada mənim ehtimalım artır. Bu da eyni ilə xəbər vahid kimi. Yəni, sən burada 70% həqiqəti, onun pak, bu suyun pak olmasını kəşf edirsən. Və bunda kaşifiyyət xüsusiyyəti var. Deməli, kaşifiyyət xüsusiyyəti varsa, onda əmariyə daxil olacaq. Əmarənin də tərifi nədir? Əmariyə yəni odur ki, onda 100% olmasa naqis də olsa, amma kaşifiyyət az da olsa kaşifiyyət xüsusiyyəti var. Ona görə istishab əmarədən də, əməli qaydadan deyil. Deməli, belə deyənlər də var. Lakin, bəzi alimlər isə, demək olar ki, bir çox alimlər isə deyirlər ki, xeyr, o cür deyil, istishab əməli qaydadır və orada şübhə var. Yəni, sən düzdür pak qoyub getmirsən, amma o ki, sənin şübhən yarandı, əslində əlləlli olur.
50% sən ehtimal verirsən ki, dünən necə qoymuşdum, paç qoyub getmişdimsə, elə o cürdə qalıb. Amma 50% odur ki, bəlkə kimsə gəlib nəcis eləyib. Əslində burada 50-50-dir. Bu da əməli qaydaya daxil olur. Əlbəttə, indi bunun hansı doğrudur, hansı doğru deyil, bu belə deyək, özünüzdə düşünün, öz öhdənizdə, bunu öz öhdənizdə qoyuram, özünüz təhlil edin. Amma dediyim kimi, bir çox alimlər qeyd edirlər ki, xeyr, bu əməli qaydadan hesab olunur. Deməli, istisab qaydasına əsasən mükəlləf keçmişdə yəqin etdiyi halətdə əməldə riayət etməlidir. Bu halətdə misal göstərdiyimiz məsələ suyun pak olmasıdır. Keçmişdə olan halətə əməldə riayət etmək dedikdə, əməldə keçmiş halətə əsasən rəftar etmək nəzərdə tutulur. Keçmiş halət suyun paklığı olduqda, İndi isə suyun pak olaraq qaldığını düşünmək və ondan istifadə etmək lazımdır. Keçmiş halət vacib olduqda, məsələn, əvvəl nə idi? Nəcis qoyub getmişsənsə nəcisdir. Əvvəl hökm nə idi? Vacib idisə, şək gələndirsə yenə vacib qalacaq. Əvvəlki hökmü qaytaracaqsan. Keçmiş halət vacib olduqda, indi də o əməlin vacib olduğunu düşünmək lazımdır və istisab qaydasının dəlili. Bəs yaxşı, istisab qaydasının dəlili nədən ibarətdir? Məsələn, biz bəraət qaydasının dəlilini əsaslandırdıq Quran və hədislərinə. Biz ehtiyat qaydasına aid olan dəlillər də olsa gördük kifayət deyil. Və həmçində məsələn birinci olan zahiri hökm muhriz dəlilindən həqiqi hökmdən sonra gələn birinci dərəcəli demək həqiqi hökmdən sonra gələn zahiri hökmün birinci qismi olan əmarəni də qeyd etdik ki, onda dəlillər var. Məsələn siratul uqalai. Al sahiblərin rəftarı, metodu bu idi. Bəs yaxşı, bunun dəlili nədir? İstisab. Mən bir şey pak qoyub getmişəmsə, onu əvvəldə pak hesab edə bilərəm. Bunun dəlili nədir? Deməli, bunun dəlili hədislərdən də ki, Zürarənin İmam Sadiqdən nəql etdiyi hədisdə ki, İmam deyir ki, yəqini şək ilə aradan aparma, yəqin şək ilə aradan getməz. Və yaxud da başqa cür deyirdik, lə yən quzul yəqin bir şək. Şək sınmaz, daha doğrusu yəqin, lə yən quzul yəqin bir şək, yəqin şəklə sınmaz, aradan getməz. Deməli, bundan da bu hədisdən də nəticə alırıq ki, istənilən şəkildə olan ibtidai şəkdə əvvəlcə şək olunan şeyə yəqin olsa, sonra o şeyin qalmasında şək gedirsə, onun barəsini istisab qaydasını icra edəcəyik. Hə, indi burada bəraət qaydasını bəs icra edək, yoxsa yox, yenə deyirəm, o növbət dərsin. Çünki burada ziddiyyət yarana bilər. Düzdür, biz bəraət qaydasını bəzi yerdə istisab qaydasından ispat etdik. Məsələn, bu şeyin pak olub olmamasına mən şək gəlirəm. İstisab qaydası vasitəsində neyirik? Əvvələ qaytarırıq, eyni şey olur. Elə bəraətdə əgər mən burada pakılığa pak götürəcəkdimsə, istisabda da əvvəldə pak idi, yəqinin pakı idi, pak götürəcəm. Amma bəzən burada ziddiyyət yarana bilər. Məsələn, mən şək gedirəm pak olub olmamasında, amma əvvəl istisaba əsasən bilirdim ki, nədir, hansını icra edeyim. O, dediyim ki, növbət dərsin mövzusu. Deməli, bu da bu mövzu, başqa bir mövzu idi. İndi isə gəldik, hələ davam edirik təbii ki, istisab bəhsi davam edəcək. Vaxtımızda da hələ var, mən istəyirəm istisab bəhsini bugün yekunlaşdıraq. Mən bunu tez-tez deyirəm. Bir daha bunu ifadə edeyim ki, düz tələffüz olunsun. İstishab. Bir daha qeyd edək. Deməli, bunun mənası istishab. Belə adlanır. İstishab qaydası. Yəqin etdiyimiz keçmiş halət. Gəldik başqa bir məsələyə. Deməli, bəzən burada bir məsələ var ki, keçmiş zamanda yəqin edilmiş halətin olması istishabın icra olmasında əsas şərtlərindəndir. Bəzən keçmiş halət ümumi bir hökmdür. Mən bunu oxumayım, elə burada qeyd edeyim tez-tez. Yəni, burada qeyd etmək istəyir ki, bəzən istishabı mövzuya da aid edə bilirik, bəzən biz onu hökmə də aid edə bilirik. Bayaq ki, o dediyim misalda kimi. Deməli, usul aləmdə hökmdə istishabı inkar edən və istishabın mövzuda istishaba məxsus olduğunu deyən bir hərəkət var. Bəziləri də qeyd edirlər ki, istishab ancaq, deməli, hökmdə istishabı inkar edirlər. Deyirlər, mövzuya aiddir. Yəni, keçmişdə bir hökmün mən halal olduğunu bilirdim. İndi halal olmanı şübhə edirəm, deyir, hökmdə istishab olunmur.
əvvəlkinə qaytarım söhbəti yoxdur. Bəs ancaq mövzulu olur. O da necə? Mən məsələn bilirəm ki, nəciz hökm olaraq bilirəm ki, nəciz suyu içmək olmaz, amma bu suyun nəciz olub olmamasına şək gedirəm. Mövzuda şək gedirəm. Ki mövzu gerçəkləşsin, bunu da hökm olaraq nəciz götürürəm. Deməli, burada qeyd edirlər ki, bəzi alimlər deyirlər ki, istisab yalnız mövzularda tətbiq olunur. Hökmü bilib-bilməmək söhbəti deyil. Hökmü bilirsən, amma o hökmün mövzusu burada gerçəkləşib yoxsa yox, odur. Orada şək olsa istisabı tətbiq edə bilərsən. Hökm bilirəm ki, nəcis su içmək olmaz, amma bu suda gerçəkləşib yoxsa yox. Mövzusu gerçəkləşib yoxsa yox. Deməli, usul aləmdə hökmdə istisabı inkar edən və istisabın mövzuda istisaba məxsus olun deyən bir hərəkət var. Şübhəsiz dəlildən, bəs yaxşı, indi hansı doğrudur, hansı doğru deyil? Əgər biz hədisə baxsaq, səhih hədisə baxsaq, Zurarənindən nəql olunan səhih hədisə baxsaq, səhihin də mənası burada budur ki, səhih rəvayət bütün ravi və nəql edənlərin 12 imam şiəsi, indi şiə məhzəbinə görə təbii ki, və adil və ya doğru olan, doğru şəxs, yəni siqə olan, inanılmış şəxs olduğu rəvayətdir. Dira elmində bu vardır. Bəs onun yəni səhih budur ki, deməli, onu nəql edən imamın şiəsidir və adildir, ədalətdir bu. Deməli, bu hədisə etimad etmək olar. Bayaq dediyimiz Zurarənin hədisində. Və burada biz bu hədisə baxsaq, hədis nə deyir burada? Hədis mütləq şəkildə gəlib. Mütləq şəkildə də biz qeyd etmişdik. Əgər qeyd yoxdursa, heç bir qərinə tapmasaq, qeyd tapmasaq, istər müttəsil, istər münfəsil qərinə, birləşmiş və yaxud da ayrılmış bir qərinə tapmasaq, mütləq şəkildə götürəcək. Hədisdə deyir ki, yəqini şək ilə aradan aparma. Deməli, bu yəqini şək ilə aradan aparma, bu bütün hər bir şeyə aiddir. Yalnız hökmə aid, yalnız mövzuya aid deyil, hökmə və bir digər şeylərə də aiddir. Yəni, bu hədisdə elə o kestiyimiz usulun qaydasını tətbiq edirik. Mütləq şəkildə gəlibsə, qeyd gəlməyibsə, deməli, hər bir halda, bütün hər bir şeydə yəqini şəkil aradan, şək vasitəsi aradan aparma. İstisabın mövzuda istisaba məxsus olduğunu deyən kəslər isə gərək bu sözün, bu hədisin deməli, ümumiliyini aradan aparan bir qeyd gətirsinlər. Qərinə gətirmək. Bizim qaydamıza görə, biz usul qaydasını tətbiq edirik, mütləq götürürük hər bir şey. Mövzuya da aid edirik istisab qaydasının o dəlilini və hökmə də aid edirik. Amma siz təkcə gəlib bunu mövzuya aid edirsiniz, məsələn, hökmə aid etmirsiniz. Burada, deməli, dəlil gətirməlisiniz ki, burada qeydləndir. Bu hədis qeyd eləyikəsində mövzuya aiddir. Bu, imamın bu sözü mövzuya aiddir. Nəyin ki, bütün hər yerə hökmə də aiddir. Ona görə, əgər belə bir dəlil yoxdursa, gətirə bilmirsinizsə, biz burada istisabı bütün hər yerə aid edə bilərik. Bu da belə. Növbəti bəhsimiz yenə istisabı bəhsi davam edir. Keçmiş halətin qalmasında şək məsələsi. Deməli, istisabın icra olunmasının əsas şərtlərindən biri keçmiş halətin qalmasına şəkdir. Usul alimləri keçmiş halətin qalmasındakı şəkin təbiətinə əsasən həmin şəki iki yerə bölürlər. Bəzi şəklər var ki, o şəklər, belə desək, məsələn, bir şeyin qalıb-qalmaması zat olaraq, o şeyin təbiətinə uyğun olaraq, əgər kənardan onu aradan aparacaq bir şey baş verməsi olduğu kimi qalacaq. Misal, su. Əgər suya heç bir şey qatılmazsa, nəcis bir şey qatılmazsa, su qiyamətə qədər pak qalacaq. Qiyamətə qədər o pakdır. Onun təbiəti budur. Bəzi şeylər də var ki, onun təbiəti o deyil, tədricən aradan gedir. Məsələn, tutaq ki, Ramazan ayını aradan getmə. Ramazan ayın bir ay olur. İndi Ramazan ayının çıxıb çıxmamasında mən şək etsəm, o demək ki, mən ömür boyu, ömrümün axırına qədər Ramazan olmasına mən istisab eləyəcəm. Deməli, bu tədricən sonradan aradan gedən bir şeydir. Onun təbiətində qalıcılıq yoxdur bir növ belə desək. O qabiliyyət yoxdur, qalma qabiliyyəti yoxdur. Misal üçün, oruz olan bir şəxsin günün qalması və davam etməsində şək etməsi kimi. Görürsün, mən orucumu, pozumu yoxsa yox, bilmirəm.
Bilmirəm ki, şam namazı daxil olub. Elə bir yerdəyəm, məsələn, görə bilmirəm, söldə deyiləm, küsədə deyiləm ki, görünməsəm, gün batıb yoxsa yox. Ramazan ayının günün təbiəti belədir ki, müəyyən vaxtda bitir və onu aradan aparmaq üçün xarici amilin mövcudluğuna ehtiyac yoxdur. Nəsə gəl, suda necədir? Nəsə xarici bir amil gəlib onu dəyişməlidir. Ramazan ayının məsələn aradan getmiş xarici amil ehtiyac yoxdur. Tədricən öz aradan gedir. Ay aradan gedir. Ay bir ay tamamlanır. Bu halda şəkkin səbəbi xarici amilin mövcudluğu deyil, təbiətinə görə sona çatması və bu halətdə qalmaq qabiliyyətinin, deməli, olmaması ehtimalıdır. Bu cür halətin qalması və davam etməsində şəkkin iqtiza edənlə, yəni tələbinə uyğun olan şeylə bağlı şək adlanır. Çünki şək günün təbiətin qalmasının tələbi müddətində və davam etməyə qabiliyyətindədir. Deməli, bəziləri ki, bu burada deyik, tələbinə uyğun olan şeylə bağlı şək, bu ikincidə bu cür halətin qalması və davam etməsində şək iqtiza edənlə olan şək deyilir. İqtiza edənə dedik, tələbinə uyğun olan şeylə. Bu şeyin tələbi budur ki, məsələn, bir aydan sonra aradan getməlidir. Bir ay gözləyir, yəni tədricilik var onda, bir müddətdən sonra aradan gedir. Ay, Ramazan ayı bir müddətdən sonra aradan gedir. Xarici bir amiliyə ehtiyac yoxdur aradan getməsinə. Deməli, bu ikincisi, bəziləri iqtiza edənlə bağlı şək barəsində istisabının icra olunmasını inkar edirlər. Deyirlər ki, o belə şey, mən məsələn, göz bilmirəm ki, namaz, şam namazı daxil olub yoxsa yox, orucumu açmaq üçün. Nə qədər ki, mən yəqinə çatmamışam, əvvəldə bilirdim ki, mən orucu idim və günü idi, şam namazı daxil olmamışdı, gün batmamışdı və mən nə hesab eləyəcəm? Orucu olmağıma, günün batmamasına, orucunun vaxtının bitməməsinə. Belə olmalıdır. Deyil, yox, o tədricən aradan gedən bir şeydir. Burada xarici bir amilə ehtiyac yoxdur. Sən daim gəlib onu istisab edirsən, belə bir şey yoxdur. Əvvəlki vəziyyəti istisab edirsən, belə bir şey yox, olmur. İnkar edirlər və istisab qaydasını aradan aparan şeylə bağlı şəkkə məxsus edirlər. İstisabın dəlilinin mütləq şəkildə olmasına əsasən düzgün məsələ istisabın hər iki halətdə icra olmasıdır. Amma Şəhid Sədr qeyd edir ki, əgər yenə həminki qaydaya qayıtsaq, istishabın dəlili bunu gərəkli edir ki, çünki mütləq şəkildə gəlib yəqinvi şəklə pozma. Hər halda istəyir tədriz olan bir şey olsun, istəyir xarici amilə aid olan bir şey olsun, fərq eləmərə. Hər halda əvvəl nə yəqindəsənsə, onu da istisab eləməlisən, əvvəlki vəziyyətə qayıtmalısın. Əgər biz mütləq şəkildə olmasına baxsaq, onda bəli, burada o Ramazan ayının gününə, o dediyimiz o misala da tətbiq olunacaq. Bəs onda sual çıxır ki, onda ömür boyu mən indi oruz tutmuşam, bilirəm ki, gündüzdür, hələ Ramazana şam namazı daxil olmayıb ki, orucum pozum. İndi elə yerə düşdüm ki, artıq mən görmürəm, gündüzü görmürəm ki, günəş batıb, şam namazı daxil olub. Elə bir yerə düşmüşəm ki, yəni xəbərdar ola bilmirəm. Onda mən belə çıxır ki, ömür boyu şey eləyəcəm, istisab eləyəcəm. Əlbəttə, indi o demək deyil, ömür boyu istisab edəcəksən. Sadəcə orada insan başqa yəqinə meydana gəlir. Artıq burada sənin yəqinin başqa yəqindən aradan gedir. Çünki sən bilirsən ki, ən azı oruz olan şəxs, misal üçün, 6 saat, məsələn 6 saat, 6 saatdan sonra gün batır. Əlbəttə, məsələm 6 saat deyirəm. Olsun 9 saat, 8 saat. Bilirsən ki, 8 saatdən sonra artıq gün batır. İndi burada da mən 8 saat keçəndən sonra yenə istisab eləyim ki, əvvəl mən orucunu tutanda gün idi, gündüz idi, şam namazı daxilim. Yox, artıq burada yəqin digər yəqin gəlir, bu yəqin aradan aparır, yəqin aradan gedir. Amma hələ ki, o vaxtın keçməsini bilmirsənsə, əlbəttə indi bu qeyri-mümkündür. Haradasa belə desək, qeyri-mümkündür insan ömür boyu orada o yəqinində qalsın. Amma birdən hələ o vaxt gəlib keçməyibsə, məsələn, bir saat keçib və yaxud neçə dəqiqə keçib təqribən təxmin edir, onda artıq burada bəli, istisab eləyəcək nəyə? İstisab eləyəcək əvvəlki vəziyyətinə və orucda halda qalacaq. Sonra qısa olaraq bir məsələ də istisab haqqında var. Onu da qeyd edək, istisab barəsində bu dərsimizi yekunlaşdıraq. İstisabın mövzusu eyni olmalıdır. Yəni, istisabda nə var idi? İstisabda bir yəqin var, bir də şək sonra gəlir. Və bu yəqinlə şək eyni şeydə olmalıdır.
Yəni sənin şək etdiyin şey həmin o yəqin bildiyin şey olmalıdır. Yəni mən bu suyu nəcis qoyub getmişəm, sonra şək edirəm. Bax bu şək elə bu suyu nəcis qoyub getdiyin yerə aid olmalıdır. O yəqinə aid olmalıdır. Mövzu predmeti eyni olmalıdır. Məsələn, bir misal deyək. Misal üçün, amma suyun nəcisinə yəqin edirsən, sonra su buxar olur. Və başlayırsan o buxarın pak olub olmaması şəkk edirsən. Artıq mövzu dəyişdi. Buxar həmin o su deyil. Artıq mən burada buxarın, məsələn, suyu nəcis qoyub getdim, sonra buxar olduğunu şəkk edirəm. Görürsən, buxar paklandı yoxsa həmin o su deyil axı. Sən burada istisab edəsən və o su nəcis olduğuna görə o buxarı da nəcis sayarsan. Bu artıq mövzu dəyişir. Deməli, məsələn, müəyyən bir suyun nəcisini yəqin edirik, sonra su buxar olur və biz də o buxarın nəcisini şək edirik. Burada istisab icra olunmayacaq, çünki keçmişdə nəcisini yəqin etdiyimiz su idi. İndi isə buxara şübhə edirik, deməli, mövzu ayrı-ayrı şeylərdir. Hazırda nəcisini şək etdiyimiz şey buxardır və buxar su deyil. Nəticədə yəqinlə şəkki mövzuları və mütəlləqləri, yəni şamil olduğu şeyləri eyni olmalı ki, burada biz istisab qaydasını tətbiq edə bilək. Həmçinin də başqa bir məsələni də qeyd eləyək. Deməli, mövzusu eyni olmalıdır buradakı şəklə yəqin. Həm də mövzusu eyni olsa da zaman baxımından da ayrı olmalıdır. Zaman baxımından. İncə bir məsələdir. Mən inşallah bunu çalışıb izah eləyə biləcəm sizlərə. Məsələn, baxın, bu su nəcis qoydum, getdim və nəcisinə yəqinim var, sonra şəkk elədim. Bu, sənin şəkkin həmin dünənki yəqin olaraq nəcis qoyub getdiyin suya aiddir, bəli, mövzu eynidir. Amma zaman baxımından da ayrıdır. Çünki yəqinim bu dünən idi, indi şəkkim də, məsələn, bir müddətdən sonra oldu. Məsələn, səhərsi gün oldu. Zaman baxımından da fərqli olmalıdır. Bəzən elə şeylər var ki, biz elə bilirik ki, zahirən zaman baxımından fərqli görsənir, amma əslində eyni zamandır. Eyni zamana aid olduğuna görə də orada istisab qaydası tətbiq olunmur. Buna deyərlər, bu dediyimiz məqama deyərlər, qaidətul yəqin, yəqin qaydası. Əslində orada yəqin var, zaman fərqli deyil. Misal, biz bilirik ki, piş namaza, onun ədalətli olub-olmamasına şübhə edəndə iqtida etmək olmaz. Məsələn, belə bir mövzu var. Belə bir tutaq ki, hökum. Mən bu piş namazın, deməli, ədalətli olmasına şübhə edirəm. Nə vaxt mən ona iqtida eləyə bilərəm? O zaman iqtida eləyə bilərəm ki, iki dənə ədalətli kənardan şəxs, ədalətli şəxs gəlib onun ədalətli olmasını, piş namazın ədalətli olmasını təsdiq etsin. İndi bu günləri mən o piş namazı iqtida etmək istəyəndə iki nənə şəxs təsdiqlədi. Deyirlər ki, o ədalətlidir, yaxşı insandır, təqvalı insandır. Və mən ona nə elədim? Tutaq ki, mən ona iqtida elədim, namazımı qıldım. Səhərsi gün mən başa düşdüm ki, bu iki nənə ədalətli şəxsdən biri elə öz əslində ədalətsiz idi. Və əgər bizə dedik ki, iki dənə ədalətli şəxs piş namazının ədalətli olmasına şəhadət verməlidir ki, mən ona iqtida edə biləm. Və bildim ki, yəqinə çatdım ki, bu iki dənə ədalətli şəxsdən biri ədalətsizdir. İndi mən yenə o piş namazı, məsələn, o piş namazla namaz qılmışdım, o namazımı təzələməliyəm, yoxsa yox. Burada məsələn, biz deyə bilmərik ki, istisab eləyək ki, dünən biz o iki nəfərinin də ədalətli olduğunu bilirdi, yəqin etmişdi və onlar da təsdiqlədi piş namazının ədalətli olmasını, ona görə namazını təzələməyə ehtiyac yoxdur. İstisab belə o yəqinə, xeyr, belə deyil. Çünki ona görə belə deyil ki, sən bu günlərim, dünənki vəziyyətdən fərqli olaraq bu günlərim sən bilsən ki, o iki ədalətli şəxsdən biri ədalətsiz idi. Əslində bunun mənası budur ki, indiki şək, indiki məsələ elə dünənkinə aiddir, elə dünənkinə qayıdır. Dünən etsən əslində düzgün yəqin etməmişdin. Əslində dünən sənin yəqin etdiyin səhv bir şeydir, o yəqin deyildi. Deməli, məsələn, namaz misalını desək, namazı sən təzələməlisən. Mən istəyirəm bunu bir daha qeyd edim, baş ağrısı olmasın, bir daha deyirəm. İki nəfər piş namaza o zaman iqtida edə bilərsən ki, iki nəfər ədalətli şəxs onun ədalətli olmasını təsdiqləsin. İndi iki nəfər ədalətli şəxs təsdiqlədi və mən ona iqtida edim, namaz qıldım.
Səhərsi gün mən yəqinə çatdım ki, bu iki dənə ədalətli şəxsdən biri ədalətsiz imiş. Deməli, onların ikisini də təsdiqləyib, namazın ədalətini ki, təsdiqləyib, o düzgün deyilmiş. O yəqin etmişdim ki, pişnamaz artıq yəqin etdim ki, ədalətli, çünki bu ikisi təsdiqləyib, o səhv yəqin imiş. Mən burada deyə bilmərəm ki, bu günlərim namazımı təzələməyəcəm. Dünənki pişnamaza iqtidə etdiyim namazımı təzələməyəcəm. Əlbəttə bu bir misaldır. Bu misal, mən şəriət məsələsinə girmirəm, onu misal olaraq izah etmək üçün gətirirəm. Mən burada namazımı təzələməyəcəm. Niyə təzələməyəcəm? Çünki mən istisab edirəm, dünən yəqin idim, bugün şübhə. Axı dünən yəqin idin, bugün şübhə edirsən söhbəti yoxdur. Axı, bugünkü şübhən yenidən qayıtdı. Şübhən elə dünənkinə aiddir. Dünən sən əslində yəqində deyildin, səhv yəqin etmişdin. Əslində bu məsələ dünənkinə qayıdır. Eyni zamana qayıdır. Amma istisabda elə deyil. İstisabda mən bir suyun nəcis olmasını yəqin bildim. O cür qoydum, getdim. Sonra şübhəm yarandı. Həmin o şübhənin yaranması bu yəqin aradan aparmır axı. O yəqin başqadır, bu şübhə başqadır. Çünki mən yəqinə bilirəm ki, dünənki yəqin yerindədir, yerində qalır. Sadəcə sonradan nəcis olub olmamasını şəkk edirəm. Amma bu misalda elə deyil. Mən indi bildim bu iki dənə ədalətli şəxsdən biri ədalətsiz imiş. Bu demək deyil, dünənki aradan getdi. Yox, elə dünənki aradan getdi. Zaman baxımından deməli fərqlənmədi. Ona görə bu pişnamaz misalına deyərlər qaidətul yəqin, yəqin qaydası ilə istisab qaydası fərqli-fərqli şeylərdir. Orada istisab qaydası, yəqin qaydasında istisab tətbiq olunmur. İndi burada başqa mövzular da var ki, bəzən bunlar bir-birinə oxşuyur. Ürf olaraq ikisi eyni götürülür, eyni cür başa düşülür və hədisdən də o cür başa düşülür və ona da belə cavab vermək olar ki, bu ürfü cəhətdəndir. Bəli, ürf olaraq bunun ikisində eyni başa düşə bilir deyə imamın məsələn orada müraciəti o cürdür, lakin onun həqiqətində fərqli-fərqli məsələlər yatır dərinliyində, fərqli-fərqli məsələlər var. Mən onun dərinliyinə girmirəm, o ehtiyac yoxdur ona. Deməli, bu da bizim istishab barəsində olan dərsimiz idi. Dərsimiz bura qədər əməli qaydalarında yekunlaşdırdıq. Bundan sonra təaruzul ədillə bəhsinə girəcəyik. Dəlillərin bir-birinə ziddiyyətli olması barəsində ziddiyyətli olsa nə iş görəcəyik? Onu da növbət dərsdə keçərik. Bura qədər əziz tələbələr, sağ olun, salamat qalın. Velhamdülillahi, Rabbil aləmin.